Erməni hərbi birləşmələrinin Azərbaycan-Ermənistan dövlət sərhəddində törətdikləri təxribat nəticəsində Tovuz rayonunun 6 kəndinə ciddi ziyan dəyib. İlkin qiymətləndirmələrə əsasən dinc əhaliyə məxsus 35 evin müxtəlif dərəcədə ziyan çəkdiyi müəyyən edilib. Atışma zamanı, yəni atılan artilleriya atışları nəticəsində rayonun Dondarquşçu, Yuxarı Öysüzlü, Aşağı Öysüzlü, Ağdam, Əlibəyli, Vahidli kəndlərinə ciddi ziyan dəymişdir. Hal-hazırda rayonumuzda Fövqəladə Hallar Nazirliyi, İqtisadiyyat Nazirliyinin birgə komissiyası fəaliyyət göstərir. Yaxın günlərdə komissiya dəymiş ziyanı qiymətləndirərək müvafiq qurumlara təqdim edəcəkdir. Yaxşı ki, öydə yox olduq da, ballalarımız indi hamımız batmışdıq, öydə 5 nəfər, 6 nəfər adam. Harası qalıb dərdim, hər yerini para-para eləyib. Arxasına vurub dağıdıb, təmiz də küçlərindən hamısı para-para olub. Görürsünüz da, göz qabandı. Dam örtüyündə tutara yoxdur. Yenicə çatdırmışdım, yenicə təzələtmişdim üstünü. İntensiv atəş nəticəsində dövlət əmlakına da zərər dəyib. Bu, əsasən kəndlərə çəkilən qaz boruları, elektrik naqilləri, sosial və rabitə infrastrukturudur. İnfrastruktura dəymiş ziyanın təyin etmək üçün, dəymişlərə təyin etmək üçün deməli, qruplara bölünüb, biz hal-hazırda burada iş aparırıq və müayinə edirik həmin obyektləri, deməli, ekspertizədən məşğuluq və baxış keçiririk. Bu gündən biz başlamışıq işte, ola biçin səhər bunu, 22-ci günü bunu yekunlaşdırıb, qiymətləndirmə tam dəqiqləşəcək və əhaliyə lazımı qədər kömək göstəriləcəkdir.